tanınmış aparıcı jurnalist Kemali Əli İskəndər qızına ARB24-də vəzifə verilib. O, ARB24-də Xəbərlər Departamentində şef redaktor kimi fəaliyyətə başlayıb. Xatırladaq ki, Kemali Əli İskəndər qızı 1995-2005-ci illərdə ASTV-də aparıcı redaktor, müxbir, 2005-2016-cı illərdə AYNES-də Şirinçay, İç Xəbər, Xəbərçi layihələrində aparıcı, rəhbər, redaktor, müxbir, 2016-2017-ci illərdə İntiraz televiziyasında xəbərlərin baş redaktoru, 2018-ci ildən ITV-nin Xəbərlər Departamentinin direktor müavini vəzifələrində çalışıb. 2020-ci ildə Prezident İlham Əliyev tərəfindən tərəqqi medalı ilə təltif edilib. ARB24-ün aparıcısı Rüfət Seyidov mətbuat katibi təyin olunub. O, bu barədə sosial şəbəkə hesabında məlumat yayıb. O, bildirib ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərkibində Dost İş Mərkəzinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri və mətbuat katibi vəzifəsində fəaliyyətə başlayıb.